Bu videoda kovalent rapide, onun yaranması və necə qurulması haqqında öyrənəcəksiniz. Yalnız nəcib qazlar təbiətdə bir atomlu molekul halında ola bilir. Dövri sistemdəki qalan bütün elementlərin valent və ya xarici elektron təbəqəsi tam dolmayıb. Atomlar xarici təbəqələrindəki elektronları paylaşmaqla rabitə əmələ gətirirlər. Metal və qeyri-metal xassəli elektromənfiliyi ilə bir-birindən çox fərqlənən elementlər reaksiyaya girdikdə elektronların mübadiləsi baş verir. Beləcə ion rabitəsi yaranmış olur. Oxşar atomlar birləşdikdə isə, əgər rabitədə iki qeyri-metal atom iştirak edirsə, elektronlar şərikli paylanır. Bu kovalent rabitədir. Qeyri-metallar dövri sistem cədvəlinin sağ yuxarı hissəsində yerləşir. Ən geniş yayılmış qeyri-metallara karbon, azot, oksigen və halogenləri misal göstərmək olar. Onların xarici elektron təbəqəsinin adətən yarısından çoxu elektronlarla dolmuş olur. Əlavə elektrona həris olduqlarından elektron itirmələri energetik cəhətdən mümkün deyil. Buna görə də onlar orbitalların bir-birini örtməsi hesabına elektronları şərikli işlədirlər. Bu, molekul orbitalı və ya kovalent rabitə yaradır ki, onun da iki elektronu olur. Xarici örtüyüdə boş yer varsa, qeyri-metal atomları iki qat və üç qat rabitələr də əmələ gətirə bilir. Məsələn, oksigen və azot kimi. Birləşmənin formulunda kovalent rabitə düz xətlə göstərilir. Biz həmçinin kovalent rabitəni nöqtə və xətlər diaqramında da göstərə bilərik. Bu diaqram yalnız valent elektronlarını göstərir. Diaqram haqqında daha çox öyrənmək üçün müvafiq videomuzu izləyə bilərsiniz. Kovalent rabitələr istiqamətlidir. Bu o deməkdir ki, onların sabit istiqaməti olur və bu səbəbdən də ion rabitədən fərqlənirlər. İon rabitələr yüklü ionlar arasındakı elektrostatik cazibə qüvvəsindən yaranır. Orbitalların qarşılıqlı örtülməsi kovalent rabitəli atomların bir-birinə çox yaxın olmasına səbəb olur. Buna görə də kovalent rabitələr möhkəmdir. İki cür kovalent struktur olur. Su kimi kiçik molekullar və almaz kimi nəhəng birləşmələr. Elektronlar bərabər paylaşıldığından rabitələr qütbləşmir. Molekullar arasında kiçik cazibə qüvvələri olur və onlar da zəifdirlər. Kiçik kovalent rabitəli atomlardan ibarət maddələrin ərimə və qaynama temperaturları aşağı olur. Onlar uçucudurlar və elektrik cərəyanını da keçirmirlər. Karbon və silisium nəhəng kovalent birləşmələr əmələ gətirir. Bu rabitələr oxşar quruluşludur. Lakin 1-2 rabitəli kiçik molekullar əvəzinə atomlar 4 rabitə əmələ gətirir ki, nəticədə çoxlu atomların bir-biri ilə birləşdiyi nəhəng quruluşlar meydana çıxmış olur. Məsələn, karbonlu üzvi birləşmələr, yaxud da daşlarda olduğu kimi. Məşhur bir nümunə almazdı ki, yalnız karbon atomlarından ibarətdir. Hər bir atom 4 kovalent rabitə əmələ gətirir. Çünki onun xarici elektron təbəqəsində 4 elektron var və daha 4 elektron üçün boşluq mövcuddur. Hər bir karbon atomu 4 digər atomla birləşdikdə və onlar da başqa 4-ü ilə birləşdikdə və onlar da daha 4-ü ilə birləşdikdə çox böyük bir struktur yaranmış olur. Bu cür maddələrin olduqca yüksək ərimə və qaynama temperaturları olur. Çünki bu zaman siz molekullar arası qüvvələr yerinə kovalent rabitələri qırmalı olursunuz ki, atomlar maye və qazdakı kimi sərbəst olsunlar. Kovalent rabitələr atomları nəhəng sistemdə tərpənməz saxlayır. Qeyri-metalların allotropiyaları da kovalent rabitələrlə bağlanır. Allotropiyalar eyni elementin müxtəlif quruluşlarıdır. Bu haqda daha çox bizim qeyri-metalların allotropiyaları haqqında olan videomuzdan öyrənə bilərsiniz. Sonda sizin üçün kiçik bir sınav. Bu birləşmələrdən hansılar kovalent rabitəlidir? Fikirləşmək üçün videonu saxlayın. Fiziki xassələrini və elementlərin dövri sistemdəki yerlərini nəzərə aldınız? Həll etdiniz? Yaxşı, cavab belədir ki, bütün bu maddələr kovalent rabitəlidir. Karbon dioksid, karbon monoksid və metanol kiçik molekullardır. C70, fülerendir. Rəqbi topu formasında karbon strukturu.
Silisium dioksid də almazda olduğu kimi nəhəng kovalent rabitəli birləşmədir. Burada oksigen atomları 4 istiqamətdə silisium atomları arasında yerləşib. Beləliklə, siz artıq kovalent rabitəli maddələri seçə və onların xassələrini əvvəlcədən təxmin edə bilərsiniz. Bu video Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində qalib olmuş Kimyafobiya ilə Mübarizə layihəsi çərçivəsində tərcümə edilib.